Assalamu alaykum və rahmetullah və bərəkətu. Əziz qardaşlar, bildiyiniz kimi biz bir neçə gün qabaq əşarələrin mucessimə olması barəsində dərs vermişdik. Bu başlıq altında əşarələr mucessimədir. Və orada bəyan etdik ki, əslində Bu firqə bizə əhlüsünnəyə, sələfilərə mucəssimə deyir. Ona görə ki, biz Allahın sifətlərini isbat edirik. Quranda, sünnədə varid olan Allahın sifətlərini isbat etdiyimizə görə həqiqi mənada bizə mucəssimə deyirlər. Və biz o dərsimizdə bəyan etdik ki, həqiqətdə işbələ deyil. Həqiqətən mucəssimə bunların özüdür. Və həqiqətdə mucessime, müşebbihə necə olur, onu da qeyd etdik, onu da izah elədik. Bəli, insan mucessime ola bilər. İnsan müşebbihə olur, ola bilər. Lakin necə olur və necə olmur? Və biz orada İmam Tirmizinin sözünü qeyd etdik ki, insan mucessime, müşebbihə o vaxt olur ki, sən deyirsən ki, Allahın əli Mənim əlim kimidi? Yadun ka yadin. Samun ka samin. Aw mithla samin. Eşidir mənim eşitməyim kimi. Görür mənim gördüyüm kimi. Oxşadırsan, keyfiyyət verirsən. Çünki sənin görməyinin, eşitməyinin keyfiyyəti var. Desən ki, mənim kimi eşidir, mənim kimi görür, artıq bu keyfiyyətinə verməkdir, keyfiyyətinə varmaqdır necəliyinə varmaqdır. Bu da müşebbeh olursan, Allahı oxşadırsan, mucessim olursan. Onda olur. Yoxsa demək ki, Allah görür özünə layiq, eşidir özünə layiq. Ümumiyyətlə Allahın sifətləri var. Quranda sifətlər özünü o sifətlərlə vəsf edib. Allahın o sifətləri özünə layiqdir, kamildir. Məxluqun sifətləri kimi deyil, oxşamır. Leysə kimihi şey ayəsinin ə altında qəbul etsən, bu müşəbəhəlik deyil. Və biz o dərslə çox uzatmayım. O dərslə qeyd etdik ki, batilcəsinə bizə əhlüsünnə mücəssimə deyillər. Batilcəsinə zülm edirlər. Ki əhlüsünnə mücəssimədir, Allahı oxşadır. Və biz orada qeyd etdik ki, xülasə budur ki, və biz orada qeyd etdik ki, mücəssimə buların özləridir. Bunlar təşbihdən qaçıblar, düşüblər yenə təşbih cəncəlinə müşabəhə üzrədir. Biz orada qeyd etdiyim sözümün canı bu deyil. Nə demək istəyirəm? Biz bu dərsi vermək verəndən sonra bir çox insanlar eee deməli dərsin altında şərh bölməsində belə bir fikir yayırlar. Nəyə görə bu fikriyə cavab vermək istəyirəm, onu da qeyd edim. Çünki yazılan şərhlərin hamısı demək olar ki 95% Hamısı bu fikir ətrafında dövr edir. Bir fikir var, deyəcəm onu indi və ona radd etmək istəyirəm. Bu çıxışımda. Hamısı bir ağızdan yazır ki, demək olar ki 95% insanlar. Hamısı bir ağızdan bu dərs in altında şərh bölməsində yazırlar ki, Allahın nə ehtiyacı var? Ələ. Nə ehtiyacı var üzə? nə ehtiyacı var ərşə istiva etməsinə müxtəlif insanlardır müxtəlif ibarələrlə, sözlərlə belə yazırlar. Yəni fikir budur. Özü də belə deyirlər. Get qul huvallahu ehad surəsini oxu. İxlas surəsini oxu belə deyirlər. Yəni bilmirsən məgər Allahu samad. Belə də deyir. Deyir bunun İxlas surəsinə xəbəri yoxdur. Allahu samad. Allah ehtiyatsızdır. Allah ehtiyatsızdır. Yəni demək istəyir ki, Allahın alənə ehtiyacı var. Allahın üzənə ehtiyacı var. O sifətlər ki var, biz isbat edirik. Bu gətirir bu ayəni ki, Allah ehtiyatsızdır. Allahın bu sifətlərə ehtiyacı yoxdur. Bu sifətlər inkar edilməlidir. Ehtiyacı yoxdur adınla. Allahın sifətləri inkar edilir. Ehtiyatsızdır. Mən buna fikir bildirmək istəyirəm. Qardaşım. Mənə mən ilk olaraq qeyd etdim, bu insanlar bilmirəm bu insanlar nə yeyirlər, nə içirlər, yəni bunlar e, nə ilə fikirləşirlər? Yəni biz bilirik ki, insan ağl ilə fikirləşir. İnsanın əqli var. Lakin bunlar bu insanlar nə ilə fikirləşir, mən bilmirəm hələ də. Başa düşdüm. Sən Allahın ehtiyacı yoxdur deyib onun sifətlərini inkar elədi. Allahın ehtiyacı yoxdur. Allahu Samed. İstiva etməsinə nə ehtiyacı var ki? Allahın ehtiyacı yoxdur. Allahu Samed. Onun üzənə ehtiyacı var ki. Allahın ehtiyacı yoxdur. Allahu Samed. Allahın ələnə ehtiyacı var ki. Gözənə ehtiyacı var ki, belə deyir. Bunun başa düşdüm. İndi burada bir sual çıxır. Mən xahiş edirəm artıq dərəcədə belə fikirləşən insanlara Bular mənə cavab versinlər. Allah Allah tebaraka ve taala səni, məni və bütün insanları görür yoxsa yox? Allah səni, məni və bütün insanları görür yoxsa yox? Cavab ya hə, ya yox. Yox, bu küfrdür. Bunu deyə bilməyəcək. Allah görmür? Yox, cavabı küfrdür. Sən də deməyəcəksən bunu. Deyəcəksən ki, bəli, görür. Nə məsəl verirəm sənə eyni sən yaxınlaşdığın kimi eyni sənin gətirdiyin minvalda eyni sənin hüccətinlə mən sənə yaxınlaşıram. Allahın səni görməsinə nə ehtiyacı var ki? Nə ehtiyacı var Allahın səni görməsinə? Allahu Samad. Allahu Samad, Allah ehtiyacsızdır. Sən də deyirsən ki, görülməli. Nə ehtiyacı var Allahın səni görməsinə? Allah subhanəhu və təala. Əşidirsən harda olanda? Səsini. Cavab bəli, xeyr. Xeyr desə küfrdür. Desən ki, eşitmir, küfrə düşürsən, özün də bilirsən bunu. Cavab bəli, eşidir. Mən sual verirəm sənə. Allahu Samad. Allah Samaddir. Nə ehtiyacı var Allahın sənin səsini eşitməsinə? Buna cavab vermək lazımdır. Allah Quranda xəbər verir ki, Təbarək və təala. Musa peyğəmbərlə tanışdı. Allah Musa peyğəmbərlə danışıb danışmaq sifəti var. Quran deyir: "Və ləmmə caəə Mūsə li miqātinā və kalləməhu rabbuh". Musa bizim təyin etdiyimiz vaxtda gələndə Rəbb-i onunla danışdı. Sual: Allahın Musa ilə danışmağa nə ehtiyacı var? Ki? Nə ehtiyacı var Allah? Hə, nə isə demək istəyəndə, bildirmək istəyəndə danışır. Niyə danışır Allah? Danışmağa ehtiyacı var? Bəs Allahu Samad, İxlas surəsi oxumamısanmı? Nə ehtiyacı var? İnkar elə. Radd elə bu sifəti. Yəni, qardaşım, Allahu Samad, Allahın ehtiyacı yoxdur. Məhdaj deyil heç nəyə. Bu ad altında, bu hüccətlə Allahın əl, özünə vəsf etdiyi əl, üz yaxud istiva sifətlərini inkar edirsənsə, eləcə də Allahu Samad, Allah ehtiyatsızdır, möhtac deyil. Bu minvallə Allahın digər sifətlərini də inkar elədər, radd elə. Deyək ki, Allah görmür, eşitmir, bilə ki, sən cəhmiyəsən. Sən cəhmiyəsən, biləy bildir yani. Demə əhlis sünnəyəm. Cəhmiyə, qardaşım, canını qutarıb. Cəhmiyə deyir ki, Allahın bir ədəd sifəti yoxdur. Allah sifətsizdir. Niyə belə deyir? Çünki desək Allahın sifəti var, ehtiyaclıdır o sifətə. Allahın bu sifətinin, sifətinin olmasına nə ehtiyacı var ki? Ehtiyacı yoxdur. Deməli, bunlar canlarını qutarıblar. Allah ehtiyacsızdır. Allahın heç bir sifəti yoxdur. Amma sən belə eləmirsən axı. Sən don geyindir misən? Hə? Sən nə Cəhmiyə kimi, Cəhmiyəsən, nə də Əhlüssünnə. Qardaşım, Allah ehtiyacsızdır. Üzə ehtiyacı yoxdur. Ələ ehtiyacı yoxdur. Dəyindin kimi. Eləcə də Allahın sənin görməsinə, sənin səni eşitməsinə ehtiyacı yoxdur. Demə bunu da canını qutar bilə kimsən, yəni. Yoxsa ki Allah səni görür, Allah səni eşidir. Niyə görür? nə ehtiyacı var ki görürsən Allah. Nə ehtiyacı var ki bilirsən? İstəyir, deyir. Allahın istəyi var. Allahın istəyinin olmasının nə ehtiyacı var ki? Qardaşım inkar elə də. İncar elə bilək ki Cəhmi Səfvanın eee davamçılarındansan. Bax bunu demək istəyirəm. Yəni bir-bir cavab vermək istəmirəm. Şərh bölməsində bir-bir cavab vermək istəmədiyim üçün dedim bu dərsimdə o insanlar ki var, narahat olublar. Mən İhlas surəsini bilmirəm, xəbərim yoxdur ki, Allahus Samed. Allah ehtiyacsızdır. Heç nəyə möhtac deyil. Hamsə bunu yazın. O Allahın üzünə ehtiyacı var deyir. Allahın ələnə. Qardaşım, Allahın səni görməsindən nə ehtiyacı var, yəni? Buna cavab vermək lazımdır. Və salam. Dönən ki, Allah səni görmür də, eşitmir də. Bilək ki, sən cəhm edəsən. Ona görə, ona görə biz deyirik ki, ya sifətin birini isbat edirsənsə, birini. Hansı Allahın sifətini isbat edirsən, birini? Eşitməy. Mən deyizəm ki sənə o sifətə nə ehtiyacı var Allahın? Aydın da qardaşım, nə ehtiyacı var? Cavab ver mənə. Deməli yoxdur. Deməli sən bir yolun var, bir çıxış yolun var. Deyəsən ki Allahın sifətləri yoxdur, bir ədəd yoxdur. Allahın zatı var. O yazanlara deyirəm mən. Allahın zatı var? Var. Nə ehtiyacı var ki zata? Qardaşım, deməli yoxdur zatı. Yoxdur Allah qutarsın söhbət cəhmiyyələr kimi. Cizlər mövzusu. Ona görə Allah rəhmət eləsin. İmam Taqiuddin İbn Teym ya Rəhiməullah deyir ki, cəhmiyyələr yoxa ibadat edir. Lal, çar, çor danışa bilməyən Allah'a. Deyir danışmır. Allahın danışma sıfatı yoxdur. Görə bilməyən Allah, deyir görmək de ehtiyacı ehtiyaclıq gətirir kar eşitmir. Bir eşitmə ehtiyaclığı gələcdir. Bunların rəbbi budur. Yəni sən mənə deyirsən ki, bunların Allahı belə də deyir. Belə də deyirlər vallahi. Bunların Allahı əl, üz, e, nə bilim danışır, əli var, üzü var. Sənin Allahın nədir ki? Görmür, eşitmir, tanışmır. E, Görməyənə, eşitməyənə, lav olanə nə ibadat edirsən ki? İbrahim əleyhissalam düzlüyürdü. Atasına deyir ki: "Ey atacan, bütlərlə, bütlərə ibadət edəndə, bütlərə atası gör. Göy görmür." Deyir, gəldi dedi ki: "Ey atacan, sən nə görməyən, eşitməyən ibadət edirsən? Əqillə yaxınlaşdı. Yəni bula görmür, eşitmir. Cəmətdir. Heç nədir. Quru boş divardır. Daşdır yəni. Bun nəyini ibadət edirsən? Danışa bilmir. Görə bilmir, eşidə bilmir. Yəni mənim Rəbbim görür, eşidir, danışır. Ona ibadət elə. Hər şeyi görür. Yəni Allahın sifətləri var, yəni. İndi yəni, bu cəhmiyələrdə olan, bəşarələr də, bu də cəhmiyədir. Bunlar görməyən, eşitməyən, danışmayan Allahı ibadət edirlər. Yox, danışır, görür, eşidir. Nə ehtiyacı var ki Allahın? Bu rafislər də belədir, yəni. Nə ehtiyacı var Allahın görməsinə? Nə ehtiyacı var zatının olmasına? Nə ehtiyacı var? Eşit, səsləri eşidir. Səsləri eşitməyə ehtiyacı var Allahın. Və salam qutardı söhbət. İnkar elə. Bilək ki, cəhmiyə yəsənsən, yoxluğa ibadət edirsən. Adam. Taqiuddin Əbüləabbas Rəhiməllah deyir ki, cəhmiyələr yoxluğa ibadət edir. Yoxluğa. Yoxdur Allahları. Bunlar da belə deyəndir. Yəni. yəni bizə bu sözü deməmişdən qabaq bir özün fikirləş gör nə deyirsən sən. Vallahi mən Başqa məna da demirəm, həqiqi məna da deyirəm. Bilmirəm bunlar nə ilə fikirləşir, yəni. Hara ilə fikirləşirlər, yəni bu sözü deyən adam ki, Allahu Samed. Allah ehtiyacsızdır. Üzünü, əlinə nə ehtiyac var ki? Eyni şey mən deyirəm sənə. Allah ehtiyaclı ehtiyaclı ehtiyacı yoxdur, ehtiyacsızdır. Musa ilə danışmağa nə ehtiyacı var ki? Səni görməsinə, məni görməsinə nə ehtiyacı var ki? Elə görməsində. Eyni minvalla, tariq ilə yol olmalı. Mən də bu sözü deyirəmsən. Ona görə əziz qardaşlar, mən yenə deyirəm. Salamat qalmaq üçün əhlüsünnə yoluna gəlmək lazımdır. Allahdan qorxmaq lazımdır. Haqq yol əhlüsünnənin yoludur. Düzgün məsələq tutublar. Allah Quranda özünə sifətlər vəsf edib. Onu bu ayənin bu ayə çərçivəsində, bu ayə daxilində isbat edirlər. Leysə kəmitlihi şey Onun mislində heç nə yoxdur. Və Huvas-Səmiul-Basir. O görən və eşidəndir. Deməli görür, eşidir. Eşitməyinin, görməyinin misli yoxdur. Sifətləri var, istiva edib, istivasının keyfiyyəti bənzəri yoxdur. Özünə layiqdir. Bütün sifətləri bu minvaldadır. Əhlüsünnə salamat qalsın. Salamat qalmaq istəyirsənsə, əhlüsünnə yoluna gəlməlisən. Yoxsa bütün firqələr batildir bu məsələdə. Özləri mücəssimlərdilər. Haq yolu isabet edə bilməyiblər. Bu qədər. İnşallah biz növbəti dərslərimizdə Allahın izniylə. Allahın izniylə növbəti dərslərimizdə biz sübut edəcəyik inşallah ki, məsələ nə yerdədir. Görək, yəni biz cəmaata bildirmək istəyirik ki, bu əşarilər, mətrudilər, sufilər, rafiz, indirafçılar aydındır sayılmırlar. Yəni bunlar, yəni onlar özlərini əhlüsünnə saymır da. Bu, bu tayfa Əşarədir, mətrudidir, sufidir, nə bilim, naxşibəndidir, odudur, bududur. Nə qədər qolları. Özlərin əhlüsü nə deyirlər? Və biz əhlüsü nə imamlarına, əhlüsü nə imamları. Yəni İbn Teymiyədən gətirməyəcək, narahat olma. İbn Teymiyəyə qədər hansı imamlar deyiblər ki, Allah göydədir. Ərşinə istiva edir, ər arşın üzərindədir. Onda deyirsən ki, mucəssimlər bunlar. Biz gətirəcəyik bunlar bizi deyilə Buxarıya da mucəssimə deyirlər. deyirlər Əşarəj laton gendirir və İbn Qudaymə yenə deyirəm Allah rəhmət eləsin deyir. Əşarələr və zındıqlar kimi öz zəqi dilərlərinin cizlədən ikinci tayfa yoxdur deyədi. Don gendirirlər. Nə bir cəhmiyə kimi cəhmidir, nə də sünnə kimi sünnüdür yəni. İnşallah növbəti dərslərimizi gözləyin Allah izniylə. Onda görərsiz inşallah. Allah subhanahu wa taala dinlənərlər və baxanlar üçün faydalı olacaq.